Hamınıza salamlar dostlar. Mənim adım İbrahim. Bugün sizinlə Minecraft'ın təzə bölümü gəldi. Daha doğrusu, yəni ilk bölümü. Bu başqa cür Minecraft'dır. Qorxu Minecraft'ı deyil. Baxın, karakterim belədir. Bunları heç birisini mən açmamışam, amma oynamışam. Friends, Server. Deməli, buradan bir dənə qəşəng bir dənə dünya açırıq. Sizə çox qəşəng bir xəbərim var. Burada Ender'ə də getmək olur. Bilirsiniz necə? Yəni Ender Dragon var, onu öldürməyə getmək olur. Bayaq baxdım. O da mənim üçün çox qəşəng. Çünki elə Minecraftlar var ki, həmin oyunda getmək olmur da. İmeni bu oyunda bir də normal doğrudan Minecraftda belə getmək olur oyuna. Ona görə də zəhmət olsun kanalıma abunə olmağı, like atmağı və bildirişləri açmağı unutmayın. Gəlin oyunu keçək. Deməli, oyun nə haqqındadır? Normal, klasik Minecraft hesab edin. Məni nədənsə elə belə yerlərdə niyə doğuzdurur axı? Yəni, niyə mən bu belə yerlərdə başlayıram? 2 dənə ağac qırıb qutarandan sonra isə şey yazın. Ev quracam. İnşallah. Bəzən çox da danışa bilmərəm. Çünki o vaxtı biləsiniz ki, mən yəni özüm çox fokuslanıram da oyuna. Ona görə. Deməli. Deməli, yeməli. Bu oyun çox maraqlıdır. Nədənsə, bilmirəm. Deməli, bir dəqiqə dostlar. Burada belə bir məntiq də var. Axşam olanda zombilər daha da güclənir. Burada da elə məntiq var. Maalesef ki. İndi ona görə də biraz açıq alan tapmalıyam ki, qaçanda girməyim də ağızların arasına. Evimi axtarmayım 5 dəqiqə, 10 dəqiqə. Ona görə biraz açıq alan tapmalıyam. Ayda, nə oldu? Bir dəqiqə ala. Baxın, evimi görürsünüz. Tam da baxın, burada quracam. İmen ağacını. Qaçarım, qaçarım. Qaçmaram, qaçmaram. Nə oldu ya ala məni? Halvadır. Zivlə qalsın. 5 dəqiqəyə nə girdi axı? Zibilin bir zibili. Mən hardan tapacam o qədər əşyanı təzədən? Balaca qarışqanım qoy mən tapım onu. Nəysə, təzədən eləyərəm. Elə evimi baxın. Buranı qəşəng təmizləyəcəm. Baxa, oy da, nə qəşəngdir. Mən bildim evimi. Da, baxın, burada. İndi biraz ağac qırmalıyam. Deməli, tam da qoyuram burada. 2 dənə düzəldək bundan, bir də bundan. Baltaza sonra düzəldək. Biraz daş toplayıb təzim gələcəm bura. Çünki burada çox qəşəng maden var. Ona görə hələlik evimi bura qurmaya qərar aldım. Hop. Oy. Bu maden daha doğrusu yəni bizim dildə mədən. Ağacın kökü oradan gəl bura. Mənim əlimə. Bu qırılana kimi şey yiyəcəm. Daş toplayacağım. Daha bəsdir məncə. Biraz da bizə elə bundan lazımdır. Elə buradan qaza-qaza pilləkən düzəldər gözümüz. Gəldi. İndi mən belə edəcəm. Götür nə qədər gəlir. Elədim hə. Bunu qoyduq bura. İndi buradan bir dənə belə uzunlamasına gözün gözün buradan yox. Ayda. Baxın belə. Buradan buradan. Tam da baxın buradan. Çatan kimi da ora çatan kimi qazacağam. Buranı hələ heç əllə qazım. Qaz, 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 qaz. Aha. Ayda bu bununla qazımdan. Biraz xeyli aşağıya inəcəm. Ondan sonra isə olacaq qəşəng. Nə oldu? Hə. Bu açılmış. Siz də demirsiniz. Qaz, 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 qaz. Qaz, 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 qaz. Dostlar, baxın, videonu tam da burada bitirirəm. Kanalıma abunə olmağı, like atmağı, bildirişləri açmağı unutmayın. Və nəysə, bu videonun davamının gəlməsini istəyirsinizsə 5 like mütləq gəlməlidir. Nəysə dostlar, sağ olun, sağ qalın, bay bay.